Salam, hər vaxtınız xeyir, əziz dostlarımız, tamaşaçılar, izləyicilərimiz. Hər vaxtınız xeyir olsun. Sizi Alanya Kestel rayonundan salamlayıram. Dünən də Kestel'də idim. Georgian Garden, Gürcü mətbəxini təmsil edən restoran görsətmişdim. İndi isə çox maraqlı bir yer görsədəcəm sizə. Motosikl keçdi. İndi isə sizə çox maraqlı bir yer görsədəcəm. Doğrudan da bu unikal bir layihədir, proyektdir, yenidir. Və hər şey sizə danışacağım. Əvvəlcə yerini görsədim. Tam yenə Kestel'də baxın. Sahil. Dənizə haradasa 50-100 metr məsafədə bungalov. Bəli, burada 6 dənə bungalov var. Baxın, arxada dağlar, dağlar. Dağ və dənizin arasında sakit Kestel məhəlləsində yanında kafelər, restoranlar və belə bir bungalovlar var. Yaxınlaşıb indi içəri də daxil olacağım, içini də göstərəcəm. Burada isə baxın nə qədər mağazalar, marketlər, hər şey var. Və dənizdə öz plajı da var bu bungalovların. Bunlar arendaya verilir, kiraya verilir. Yəni bu satılıq deyil bu bungalovlar, kiraya verilir. Yeni hazır olub. Çox gözəl səviyyəli bungalov. Baxın, ətrafı qəşəng setkaya alınıb, səliqəli şəkildə. Arxa tərəfdə lijankalar da var. 2 dənə. Baxın, belə qrabel balaca daşlarla içi tökülüb. Bu ərazinin sahibi öz ideyasıdır. Özü ilə bu yaxın, indi az öncə danışdım. Öz ideyasıdır ki, Alanyada belə bir şeylər ancaq dağlarda ola bilər. Biz bu yaxınlarda, məsələn, Trabzonda qalmışdıq, belə bir yerlər var idi. Ancaq dağlıq və meşəli ərazilərdə olur. Və dedi, mən burada özüm bu ideyanın müəllifiyəm. İstədim ki, belə bungalolar olsun, Alanyada da belə yer olsun. Baxın, 6 dənədir, 4-ü bu şəkildə, ikisi isə, baxın, buradan qəşəng uzunluğunu da görmək olur. İçində hər cür şərait var. İçində hər cür şərait var. Bu tələbələr üçün də qəşəng yer sayılır. Baxın, dostlarımız Azərbaycandandır, tələbələr. Onlar da buranı kiralayıblar. Nəsə sözünüz varsa, Bakıya, Azərbaycan. Hamıya salam. Hə, bu qardaşlarımız, adlarımızı da bilmədim. Nə idi adın? Sabir. Sabir, o da qardaş. Mustafa ilə Sabir də buranı kiralayıblar. İnşallah burada tələbədirlər, Kestel Universitetdə oxuyurlar və burada uzun dönəm qalacaqlar, burada yaşayacaqlar. Çox məmnundular. Göstərdilər mənə içərini. İndi mən sizə göstərəcəm. Bunun bir özəlliyi də odur ki, buralarda quyu var. Sabah məsələn Alanya Kesteldə su kəsilsə, burada hidrofor vasitəsi ilə buranın suyu olacaq. Generator var, Wi-Fi var. Bəli, elektrik var, su var, internet var. İndi bungalovun içinə baxacaq, hər şey var. Və indi Mustafa ilə Sabir deyir ki, ən gözəl özəlliklərdən biri odur ki, burada Kestel Universiteti çox yaxındadır. Çünki Alanya Keykubat Universiteti Kesteldə yerləşir və birbaşa buradan servis keçir tam bu yoldan və uşaqları buradan alıb universitetə aparır. Və belə, indi isə məncə artıq vaxtı gəldi bungalov içinə daxil olaq, şəraitlə tanış olaq. İndi baxın əziz dostlar, içəri daxil oluruq bungalovun içinə. Taxtadandır. Yeri laminat eləyiblər, qəşəng. 2 dənə pəncərə var. Hər cür şəraiti var. Yəni kondisionerdən tutmuş, baxın, yuxarıda kondisioner çalışır. Bir dənə yataq burdadır. Paltar, yuyan maşın, qab, yuyan maşın, plitka, televizor. Yəni əsl ev şəraitidir. Uzun dönəm yaşamaq üçün xalacenliki, mətbəxi baxın, ayrı. Duş, qızdırıcı. Burada da otaq. 2 nəfərlik yatağı var. Yuxarıda şkaflar. Qapılar baxın sürməli şəkildə açılır, bağlanır. Burada da yenə də pəncərədir. İstəsəz açarsınız. Qəşəng. Yəni hər cür şərait var. Qiymətlər də münasibdir. Mənə əlaqə saxlayın. Belə yerdə qalmaq istəyirəm. Həm qısa dönəm, günlük, uzun dönəm. Taxtadan evlər. Yəni daş evlərdən bezmisinizsə, gözəl taxtadan evdə istirahat etmək istəyirsinizsə, belə bungalov seçib bir neçə gün, bir ay, iki ay qala bilərsiniz. Dediyim kimi, dənizdə öz ərazisi də var.
Orada yuxarıda, tam bax bu yoldan çıxırıq, yuxarıda yerüstü keçid var. Keçidi keçirik və öz ərazisinə çıxırıq. Burada uşaqlar üçün parklar var, trenajor alətlər filan. Yəni çox qəşəngdir, çox qəşəngdir. Məsləhətli bir yerdir, maraqlı bir yerdir, unikalı bir yerdir. Alanya'da təkdir, hələ ki ilk dəfədir. Bəlkə dağlarda yenə deyirəm, yuxarılarda, meşədə ola bilər. Digər bungalovlarda hamısı eyni qaydada, eyni stildə, bütün şəraitə var. Bəli, əziz dostlar, bununla da Kestel'de olan kiralık bungalov otel deyə bilərik də, yəni bura. Videomu yekunlaşdırıram. İnşallah gələcək videolarda görüşənə dək. Sağ olun, var olun.